Fransanın ardınca Avropa İttifaqının Ermənistanı silahlandırılması olduqca yanlış və təhlükəli addımdır. Bu regionda gərginliyin artmasına Ermənistanda revanşizmin güclənməsinə xidmət edir. Qərbi Azərbaycan icmasının bəyanatında belə deyilir. Bildirilir ki, Avropa İttifaqının Avropa Sülh Fondu çərçivəsində Ermənistana hərbi yardım göstərəcəyi barədə məlumatlar yayılıb. Sülh Fondu adı altında Ermənistana silah verilməsi kinayə və istehza doğurur. İttifaqın İrəvan silahlandırılması Cənubi Qafqaz regionunda geosiyasi rəqabətin gətirilməsi siyasətinə son qoyulmalıdır.